Koronavirus pandemiyasına qarşı mübarizədə qoruyucu maskaların düzgün seçilməsi vacibdir. Buna görə 2020-ci ildə Avropa standartları əsasında tibbi maskalara dair əsas tələblər müəyyən edən iki dövlət standartı qəbul edilib. Belə ki, standartların tələblərinə görə birdəfəli tibbi maskalar burun və ağız boşluğunu əhatə edən və yoluxucu xəstəliklərin birbaşa ötürülməsi riskini minimuma endirmək üçün maneə yaradan vasitə olmalıdır. Qoruyucu maskaların tibbi və respirator növləri mövcuddur. Pandemiya dövründə əhali tərəfindən daha çox tibbi maskalardan istifadə olunur. İqtisadiyyat Nazirliyi yanında Antinsar və İstehlak Bazarına Nəzərə Dövlət Xidmətinin tabeliyində olan Azərbaycan Standartlaşma İnstitutu Publik Hüquqi Şəxs tərəfindən 2020-ci ildə Avropa standartları əsasında tibbi maskalara dair əsas tələbləri müəyyən edən iki dövlət sənədi standartı qəbul olunub. Ölkədə satışa çıxarılan bütün maskalar, istər yerli istehsal, istərsə də idxal olunan maskalar məhz bu standartların tələblərinə uyğun olmalıdır. Bu uyğunluğa isə akkreditasiya olunan qurumlar tərəfindən zəmanət verilir və bazara da təhlükəsizlik normallarına cavab verən mallar buraxılır. Standartların tələblərinə görə tibbi maskaların əsas xüsusiyyətləri onun bakterial filtrasiya effektivliyi, hava keçiriciliyi və mikrobioloji təmizliyi hesab olunur. Maska burun, ağız və çənə nahiyəsinə, eləcə də üzün yan tərəflərinə sıx oturmalı, istifadə zamanı filtr təbəqəsi ayrılmamalı, dağılmamalı və ipli hissəsi ilməsi qırılmamalıdır. İstehlakçılara tövsiyə edirik ki, qoruyucu maska alan zaman satıcıdan onun mənşəyi barədə məlumatları, təhlükəsizliyini təsdiq edən sertifikatları tələb etsinlər. Mənşəyi məlum olmayan, sertifikatı olmayan maska satışı ilə qarşılaşan zaman Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə müraciət etsinlər. Və xüsusi olaraq qeyd etmək istəyirik ki, hazırda tərəfimizdən bu istiqamətdə aparılan monitorinqlərimiz, nəzarət tədbirləri daha da gücləndirilib. Qeyd edək ki, standartların və digər normativ sənədlərin tələblərinə cavab verməyən qoruyucu maskaların dövriyyəsi ilə məşğul olan sahibkarlıq subyektləri qanunvericiliklə müəyyən edilmiş qaydada məsuliyyət daşıyır. İnzibati Xətalar Məcəlləsinə əsasən, bu tələblərə cavab verməyən malların satışını həyata keçirən vəzifəli şəxslərə qarşı 1500 manatdan 2000 manatadək, hüquqi şəxslərə isə 4000 manatdan 6000 manata dək cərimə tətbiq olunur.